Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi 6 nömrəli məktəbə yaxın, demək olar ki, 6 nömrəli məktəbin yanında 3 sotda şəxsi tikili həyət evimiz satışa çıxmışdı. Burada belə zirzəmi var. Girişdə sağda. Evimiz kürsülüdür. Həyətdə meyvə ağaclarımız var. Maşın həyətə girir. Mənzilimiz kolonlarla tikilib. Möhkəm tikintisi var. Mənzilimiz 3 otaqdır. Burada da artıq əşyaları yığmaq üçün belə bir yerdir, əldamı. Evin daxilində sizləri tanış eləyim. Sonda qiymət deyiləcək. Mənzilimiz Masazır qəsəbəsi 6 nömrəli məktəbin yaxınında yerləşir. Sanitar qovşaqlar ayrı-ayrıdır. Geniş zalımız var. Zal çox genişdir. Burada belə bir yataq otağımız. 3 sotdadır tikilimiz. Növbəti yataq otağımız. Mənzildə bəzi əşyalar qalacaq. Sənəd, qupça, mülkiyyət. Sənədlər qaydasındadır, kommunallar qaydasındadır. Bura mətbəximiz. Mətbəx də genişdir. Evimizin qiyməti startovu 95 min manat. Telefonda qiymət söhbəti olmur. Yerində qiymət razılaşması olacaq. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Ətraflı məlumat üçün bizimlə əlaqə saxlaya bilərsiniz.